Ot çərşənbəsi boz ayın ikinci çərşənbəsidir. Ot çərşənbəsinə qədimdə üskü çərşənbə, üskü gecəsi də deyilib. Ot Azərbaycan xalqının təfəkküründə işıqlı sabah, xeyir-bərəkət rəmzi, müqəddəs arındırıcı bir varlıq kimi təsvir edilir. Odun kəşf olunması insanları vəhşi heyvanların hücumundan müdafiə etmiş, soyuqdan, donmaqdan xilas etmiş, həyatı daha da rahatlaşdırmışdı. Mifoloji rəvayətlərdən də aydın olur ki, qədim insanlar ən çox nəyə ehtiyac hiss etmişsə, onu müqəddəs olaraq qəbul etmiş və həmin ünsürə aid inanclar, mərasimlər yaratmışlar. Ot çərşənbəsində insanlar tonqalı hündür yerdə, dağ, təpə başında qalıyar, bütün el həmin tonqalın başına yığışarmış. Qız gəlinlər odun şərəfinə nəğmələr söylərmişlər. Ot çərşənbəsi günü ağırlığım, uğurluğum bu tonqalın üstünə deyərək odun üstündən atlanarlar. Bununla da insanlar yeni ili xəstəliksiz, azar bezarsız keçirəcəklərinə inanarlar. Ot çərşənbəniz mübarək!